Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel mursalin. Ala seyyidina nebiyyina Muhammedin ve ala alihi ve sahbi ecmain. Rabbi şirah li sadri ve yassir li emri. Vahlul uqdatan min lisani yafkahu qavli. Birincisi, əz ve değerli Müslüman bacı ve kardeşlerim, ilk önce özüme, sonra sizin her birinize uca ve büyük olan Rabbimizden haq təqvası ilə qorxmağı nəsib edirəm. Həqiqətən də Allah Subhanahu ve Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Rəbbimizdən qorxmaq Allah Subhanahu ve Teala'nın üzərimizdə olan əmrlərini yerinə yetirməyi və nəyi ki bizlərə qadağ edibsə və nədən ki çəkinməyi əmr edibsə o şeylərdən uzaq durmaqla bu sifəti qazanmaq olar. Şiəliyə baxış, şiəliyin həqiqəti adı altında silsilə dərslərimizə davam edirik. Allah Subhanahu ve Teala dua edirəm ki Allah Teala bu dərslərimizi haqqı axtaran, doğrunu tapmaq istəyən insanlar üçün bir hidayət yolu etsin, bir səbəb etsin və həmçində əhlüsünlə qardaşlarımızın imanını daha da artırsın və onlar daha da Allah Teala həmd etsinlər doğru yolda olduqlarına görə. Və biz ötən dərs Muhammed İbn Yaqub Kuleyninin Usulü Kəhfi kitabına səyahət etdik. Və bu kitabın adını niyə görə səyahət dedi? Çünki səyahət zamanı insanın başına müxtəlif hadisələr gəlir, maraqlı şeylərlə rastlaşır. Və biz də bu kitabda səyahət etdiyimiz zaman olduqca maraqlı, şok, gülməli, insanın ağlına belə gəlməyəcək şeylərin olduğunu görəcəksiniz. Və bu dərsdə də əlaxüsus, yəni ilk öncə bizi dinləyən bacılardan, xanımlardan üzr istəyirəm. Çünki elə şeylər var ki, burada mən onları oxumayacağım və kimsə istəsə bilməyə şəxsimə yaza bilər, mən onun şəxsinə ata bilərəm onu. Lakin elələri var ki, rəvayətlər ki, onları yəni təhrif edə-edə, yəni onlarda olan sözləri, hansı ki, o sözləri dilə gətirməyə belə utanıram, onları elə çalışacağım ki, izah edim ki, dinləyiciyə çatsın. Şəkildə çalışacağım, nə edim? İzah edim. Çünki onları, bu sözləri dilə gətirmək, yəni, mən düşünürəm ki, utanc verici bir şeydir. Və biz sözsüz ki, eytiqad edirik ki, bu kəlmələrin heç biri bu imamlar deməyiblər. Bu sözlər onların adına atılmış iftiradan başqa bir şey deyildir. Necə ki, əvvəldə də birinci dəstə də söylədiyimiz kimi, onun bunun gözündə çöl-çöp axtarıb, öz gözündə kötüyü görməyənlər. İndi baxın, görün, nə boylu kötüklər var orada. İmam Həsəndən gəlir ki, deməli, buyurur ki, Allahın iki şəhəri vardır, biri şərqdə, biri qərbdə. Onları dəmir divarlarla əhatə olunmuşlar. Hər birinin 1000-1000 qapısı vardır. Və həqiqətən də orada 70.000 dil vardır. Yəni, dildə danışan insanlar var. Hər dildə danışanlar var. Mən isə bütün dilləri və onlarda, şəhərlərdə olanları hamısını bilirəmdir. Onlara mən və qardaşım Hüseyindən başqa hüccətləri, dəlilləri yoxdur. Məclisi Miratul Uqul kitabında bu hədisi səhih demiş, 1-ci cild 470-ci səhifə. Və həmçində İmam Cəfər Əs-Sadiqdən soruşurlar ki, siz ölüləri dirildir, körlərin gözlərini aça bilirsiniz. O deyərdi ki, bəli, edə bilirik. Kuleyninin Kəhfi kitabında insanlara münasibət necədir? Biz ayrıca bir dərs açacağıq. Əhli şiyənin əhli sünnətə olan münasibəti. Yəni bu barədə hədisləri oxuyacağıq. Yəni özünüz də şahidi olacaqsınız ki, onlar əhli sünnəti nə cür adlandırırlar və nə cür dəyərləndirirlər. Və Kuleyninin Usul Kəhfisində onların özlərindən başqa, yəni şiyələrdən başqa olan insanları onlar insan kimi baxmırlar. Necə ki, gəlib ki, Abu Abdullah Cəfər Əs-Sadiq deyərdi ki, insanlar üç qismə bölünürlər. Alimlər, öyrənən tələbələr və həmçində artıqlar. Yəni, onlar insanları artıq adlandırırlar. Əhl-i beyt imamları, bizim alimlərimiz, bizim şiələr, tələbələrimiz, digər insanlar isə zibil və artıqlardır. Artıqlardır, deyir. 1-ci cild, 52-ci səhifə. Həmçinin dəyərli müsəlmanlar,
Hurrul Amili və Salih Şiyədə 16-cı cild 37-ci səhifədə 2910-cu hədisdə İmam Cəfər Sadiqdən rivayet edir ki, Allah'a and olsun bizim şiyələrdən başqa hər bir kəs fahişə övladıdır. Və gəlir ki, İmam Cəfər deyir ki, Allah'a and olsun bizim şiyələrdən başqa hamısı fahişə, pis yolda olan qadının övladlarıdır. İmam Rıza'dan gələn hədisdə isə deyir ki, şübhəsiz ki, bizim şiyələrin adları, atalarının və özlərinin adları ilə bağlı bir yerdə yazılmışdır. Allah bizdən və onlardan söz almışdır. Onlar ki, bizim gəldiyimiz yoldan gəlirlər, getdiyimiz yolla gedirlər. Biz və bizə tabi olanlardan başqa heç kəs İslamda deyildir. Bizlər qurtuluşun dostlarıyıq. Bizlər vəsiyyət edilmişlərin övladlarıyıq. Yəni onlar şiə olmayanları İslamda belə saymırlar. Və yaxud da onları artıq, yəni zibil kimi baxırlar insanlara. Və başqa bir rivayətdə Kuleyni'də gələn cild 1-ci 223-cü səhifə, 5-ci cild 502-ci səhifədə deyir ki, həqiqətən də şeytan kişi qadına yaxınlaşdığı kimi yaxınlaşar. Necə ki, kişi qadına yaxınlaşır, halalına. Şeytan da din insana elə yaxınlaşır. Və etdiyi kimi edir. Cinsi əlaqədə olduğu kimi olur. Ravi deyir ki, bu nə ilə bilinir? İmam deyərdi ki, Cəfər Sadiq, bizə olan sevgilərinə və bizə olan nifrətlərinə görə kim bizi sevirsə, qulun, üzr istəyirəm, nütfəsi olur. Kim bizə nifrət edərsə, şeytanın nütfəsi olur. Yəni, şeytanın mənisi olur o. Allahu Akbar. İmam Cəfər Əs-Sadiq, rahimahullah, Kəfidə belə bir rəvayət gəlir. Diqqətlə dinləyin. Yəni, bu insanlar bizim əhlüsünlə imamlarının kitablarından bəzi rəvayətləri gətirib bizə istehzə edirlər ki, filan şeyx belə dedi, filan şeyx belə dedi. Halbuki Allah həmdə olsun ki, əhlüsünlə kitabları elə şeylərdən uzaqdırlar. Öz gözlərində kötüyü görməyib, onda bunda çöp-çöp axtaranlar. İndi baxın görək, buna nə deyəcəksiniz? Gedin, yapışın onların yaxasından, qoy cavab versinlər. Cəfər Sadiq belə deyir. Kuleyni 8-ci cild 89-cu səhifə. Yer nəyin üzərindədir? Soruşurlar Abu Cəfərdə. İmam deyir ki, balinanın üzərindədir. Rabi deyir ki, bəs balina nəyin üzərindədir? Deyir, suyun içində. Deyir, bəs su nəyin üzərindədir? Deyir, qayanın üzərində. İmam deyir. Rabi deyir ki, qaya nəyin üzərindədir? Deyir, qaya öküzün üstündədir. Rabi deyir, öküz nəyin üstündədir? İmam deyir ki, öküz yerin üzərində dayanmışdır. Məclisi Biharul Məclisi Miratul Uqul kitabında hədisi səhih adlandırmışdır. 55-ci hədis. Subhanallah lazım. O vaxtı biz məktəbdə oxuyanda o coğrafiya yoxsa tarix fənlərində var idi. Yer kürəsi deməli tısbağanın üzərində və yaxud da öküzün üzərində. O vaxtki insanlar bu cür nə vəsf edirdilər. Yəni təsəvvür edin ki, bu fikirlər hələ bunlarda var kitabların. Və bunu imamların adından deyirlər. Allahu Akbar. Yəni hələ dinləyin. Yəni şok görün nədədir. Deyir ki, Abu Abdullahdan Cəfər Əs-Sadiqdən soruşurlar ki, yeri daşıyan, Subhanallah, diqqət, yeri daşıyan o balığa, balinaya. Elə gəldi ki, o yer öz qüvvəsi ilə, öz gücü ilə daşıyır. Yəni Allahın izni ilə olmadan daşıyır bayıqca balıq, balinaya. Və ona görə də Allah Taala 18 santimetrli balaca bir balıq göndərir. O balıq gəlir, girir əmrə yekə balığın burnuna. Və yeki balıq narahat olur, o yana vurur özünü, bu yana vurur, görür ki, çıxmır. 40 gün belə qalandan sonra Allaha yalvarır ki, ay Allah, bağışla məni, bir qələt deləmişəm. Və Allah Taala onu bağışlayır, həmin o balıq onun burnundan çıxır və sakitləşir. Və sonra görün nədir, dəhşət, dinləyin. Deyir ki, Allah Taala yerə zəlzələ göndərmək istəyəndə, yəni bilin ki, zəlzələlər buna görə olur. Zəlzələ göndərmək istəyəndə həmin balaca balığı yeri daşıyan o böyük balığın burnuna göndərir. O da başlayır tərpənməyə, tərpənir və zəlzələlər baş verir. Bunu Kəfi 8-ci cild 212-ci səhifədə Rovda Kitab-ı Rovda 365-ci məsələdə qeyd etmişdir. Allahu Akbar. Yəni Mən söz tapa bilmirəm. Vallahi ki, mən deyirəm ki, qoy özləri araşdırsınlar. Hələ bunda indi inşallah da ardını dinləyin. Deyir ki, deməli, Həşim Əl-Bəhrani, bu da Əhl-i Şiyə şeyxlərindəndir, Mədinə Əl-Məaciz adlı kitabında
Yəni onun ərəbcəsi var məndə burada qeyd etmişəm. Yəni ümumiyyətlə hamısının var. İstəyənlər yəni özləri də araşdıra bilərlər. Deyir ki, mən İmam Əl-Bəqirin Subhanallah lazım. Gildən fil hazırladığını gördüm. Yəni bu onların ən mötəbər kitablarıdır ya. Təsəvvür edin, ən mötəbər kitablarında belə nağıllar var. Bir dənə gətirin də Buxaridən xahiş edirəm sizə bir dənə belə bir şey. Müslimdən, Əbu Davuddan, Tirmizdən, Nəsaidən, İbn Məcid, Kutub-i Sittədən bir dənə gətirin. İmam Bəqir gildəndir fir hazırladığını gördüm. Və o onun üzərinə oturaraq Məkkəyə uçdu. Yenidən geri qayıtdı. Mən onun bu sözünə inanmadım və Bəqirlə rastlaşanda ondan soruşdum ki, Cabir mənə belə bir şey dedi. Ki sən gildən fil düzəltmirsən, uçmusan Məkkəyə və qayıtmısan. O da deyir ki, bəli. Yəni bu həqiqətdir deyir. Subhanallah lazım. Allah sığınırıq, yəni bu kəlimələrdən, Allah sığınırıq bu sözlərdən. Vallahi ki, biz etiqad edirik ki, bu imamların heç biri belə bir sözlər deməyib. Növbəti Kəfidən 8-ci cild 245-46 hədis 341-ci. Onlar Bəqirdən, İmam Bəqirdən rəvayət edirlər ki, İmam Bəqir deyərdi ki, Peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra 3 nəfər müstəsna olmaqla bütün sahabelər hamısı mürtəd oldu. Və soruşurlar ki, o 3 nəfər kimdir? Deyir Salman Farsi, Əbu Zər və həmçinin Miqdad. Qalanları hamısı deyir, kafir oldular. Və bəzi rəvayətlərində gəlib 4 nəfər, bəzi rəvayətlərdə gəlib 5 nəfər. Yəni bu 5 nəfərdən başqa Allah Rəsulü sallallahu əleyhi və səlləm 23 il ərzində öz yanında cəmi cümlətanın 5 dənə sahabə tərbiyə edib salamat saxlaya bilinmiş. Yəni qalanları hamısı dönük, dindən çıxmış kafir oldular. Yəni baxın görün bunların sahabələrə qarşı münasibəti nədir? Yəni belə bir yəni İslam dini ola bilərmi? Peyğəmbər sallallahu əleyhi və səlləm ətrafına belə bir insanları toplaya bilərmi? Allahu Akbar. Növbəti deməli mövzuya keçirik dəyərli müsəlmanlar. Bu da Allah Taalanın yeni bir fikrə düşməsi. Yəni fikrə düşmək bu insana xas olan bir şeydir. Lakin Kuleyni öz kitabında Usul-ü Kəhfi də gətirir ki, Allah Taala yeni bir fikrə düşür. Yəni qərar vermək üçün. Allahu Akbar. Mən sözüm bunun nə olduğunu anlamıram. Yəni bunu buraxıram əhli şeyin öz öhdəlinə. Qoy özləri çıxıb cəmaata izah etsinlər ki, bu yeni fikir nə olan bir şeydir. Kuleyni deyir ki, Cəfərdən bu ümmətdən tək Əbdülmüttəlib diriləcək. O dirilərkən hökmdarların cəlalına, peyğəmbərlərin simasına malik olan. Əbdülmüttəlib Peyğəmbər sallallahu əleyhi və səlləm babası idi. Əbdülmüttəlib. Çünki o Allahın yeni fikrə düşməsini deyən birinci adam olacaq. Mən Rızanın belə dediyini eşitdim. Şərab haram etmək lazım gəlsəydi, gəlməsəydi şərabı haram etmək lazım gəlməz. Allah yeni qərar vermək fikrinə düşsəydi belə, heç bir peyğəmbər göndərməzdi. Bunu da həmçün Kuleyni yeni fikir fəsli 1-ci cild 147-ci səhifədə qeyd etmişdir. Yəni bu yeni fikrin nə olduğunu mən anlamıram. Yəni ki, özləri çıxıb izah edə bilərlər. Kəfidə imamların sayı barəsi. Ümumiyyətlə, bir şey deyim ki, sizə dəyərli müsəlmanlar, onlarda o imamların ki sıralaması var, 12 imam ki sayırlar. Həzrət Əlidən başlayır, Həsən, Hüseyin, Musayir Kazım, Cəfər Sadiq və s. və bu cünə gedir ta 12-ci imama kimi. Onların bu düzülüşü belə məhzəbləri arasında, şiə məhzəbləri arasında fərqlidir. Məsələn, Cəfərlərdə düzülüş bu cürdədir. Amma digər məhzəblərində fərqlidir. Məsələn, onlarda Cəfər Sadiqdən sonra oğlu İsmail olmalıydı imam. Və onlar o cürdən, o nəsillə gedirlər. Digərləri isə başqa nəsillə gedirlər. Ona görə onların özlərində də fərqlidir. Hətta Kuleyni Əbu Cəfərdən gətirir ki, Muhammed sallallahu əleyhi və səlləmin əhlindən 12 imam olacaqdır və onların hamısı mələklərlə danışacaqdır. Və burada rəvayətlərin birində də gətirir ki, Kuleyni 1-ci 448-ci səhifədə deyir ki, Cəfər Sadiq deyir ki, Allahın peyğəmbəri belə dedi. Mən və 12 nəfər mənim nəslimdən və ya sən, ya Əli, yer üzünün lövhəri və sütunlarısınız. Allah Taala bizim köməyimiz ilə yer üzünün sakinlərini məhv olmaqdan qoruyur. Əgər mənim nəslimdən bu 12 nəfər olmasa, yer üzündə bütün insanlar
məhv olub gedərlər, yəni dağlardılar. Hətta bunların rəvayətlərində, bəzi rəvayətlərdə görürsən ki, gəlib bir-birinə, yəni ona görə də bunların şeyhlərindən biri deyir ki, yəni əhlişiyədə rəvayətlər o qədər bir-birinə ziddiyyatlıdır ki, görürsən ki, biri təsdiqləyir, obrusu çıxır ki, inkar edir. Hətta burada rəvayətlər vardı ki, 13 dənə imam olmasını da Kuleyni gətirib öz kitabında. 13 dənə imamın olmasını söyləyir. Ona görə də hətta burada gəlir, eşitdiyiniz kimi, yəni bu 12 dənə imam olmasaydı bütün dünya nədir? Məhv olub gedərdi. Yəni biz gələ gecə gündüz onlara təşəkkür bildirək ki, onlar yer kürəsini tutub saxlayırlar ki, yer üzü dağılmır. Halbuki Allah Subhanahu taaladır göyləri verib tutub saxlayan, onları idarə edən. Allahu Akbar. Yaxşı, onda bunlar inkar edirlər ki, biz imamlara Allah'a aid olan sifətləri vermir. Yaxşı, bu Allah'a aid olan sifətləri bir imamlara vermək deyil, bəs nədir? Dəyərli müsəlmanlar, mənə izah edin. Nədir bu? Yəni imamlar ki, hər şeyi bilirlər, qeybdən xəbərləri var, cənnət cəhənnəmi bilirlər, hər şeyi bilirlərsə, istədikləri vaxtı ölürlər, istədikləri vaxtı bu dünyaya raca qayıdacaqlar. Yaxşı, onda bu Allah'a aid olan sifətlər deyil. Yunus əleyhissalamın balığın qarnına, yəni balinanın onu udmasına səbəb bilirsinizmi nə olub? Kuleyni deyir ki, Həzrət Əlinin vilayətini qəbul etmədiyinə görə Allah Taala onu balığın qarnına səbəb. Subhanallah lazım. Nuh əleyhissalamın o dənizdən, o suyun basmasından qurtulmasına səbəb bilirsinizmi nə olub? Nuh əleyhissalamın 12 imamı çağırması olub. İbrahim əleyhissalamın oda atıldığı zaman odun sərin və salamat olmasına səbəb bilirsinizmi nə olub, dəyərli müsəlmanlar? 12 imamı çağırması olub. Musa əleyhissalamın o dənizi keçməsinə səbəb bilirsinizmi nə olub, dəyərli müsəlmanlar? Bəli. 12 imamı çağırması olub. Bunlar hamısı Kuleyni də gəlir. İnşallah səhifələrini deyəcəm sizə. Allahu Akbar. Diqqətlə dinləyin. Yəni şoka düşmək istəyənlər biraz yerinizdə möhkəm dayanın. Onun bunun gözündə çörçöp axtarıb öz gözündə kötük görməyənlər araşdırın inşallah. Əbu Abdullah deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm doğulanda bir neçə gün südsüz qalmışdı. Cəfər Sadiq deyir. Əli Əbu Talib Peyğəmbər sallallahu əleyhi və səlləmin əmisi, Həzrəti Əlinin atası öz döşünü Peyğəmbər sallallahu əleyhi və səlləmə verdi. Allah ona döşə süd verdi. Həlimə deyir ki, Sədiyə, yəni tapana qədər, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə süd verən qadın tapana qədər Əbu Talib bir neçə gün onu əmizdirmişdi. Kəfi 1-ci cild 448-ci səhifə. Azərbaycan dində mübahilə tərəfindən 2005-ci ildə nəşr olunmuş Usul-i Kəhfidə isə 791-ci səhifədə. Bəli, səhv eşitmədiniz. Əbu Talib öz döşündən onu nə edib? Süd verib ona. Allahu Akbar. Allahu Akbar. Nə bilim, vallahi ki, mən Allaha sığınıram bu kəlmələrdə. Baxın. Subhanallahi lazım. Şokun ikinci hissəsi. Əbu Abdullah deyir ki, Hüseyn nə Fatimədən, nə də başqa bir qadından süd əmməmişdir. Və rəvayətlərdə gəlib ki, Fatimə radiyallahu anhə 9 ay bətrində deyil, 6 ay daşımışdı Hüseyni. Və həmçində bir məlumatda çatdırım ki, Həsənlə Hüseyn radiyallahu anhə, Allah onlardan razı olsun, onlar əkiz deyirlər. Bəzən elə düşürlər ki, əkiz qardaşlar olur. Xeyr, Hüseyn radiyallahu anhə Həsəndən bir yaş kiçik idi, Həsən böyük idi ondan. Və 6 aya dünyaya gətirmişdi Fatimə radiyallahu anhə. Və burada deyir ki, Subhanallah lazım. Burada deyir ki, Hüseyn nə Fatimədən nə də başqa qadınlardan deyir, süd əmməyibdir. Peyğəmbər sallallahu əleyhi və səlləm gələrdi, baş barmağını onun ağzına qoyardı və 2-3 gün deyir, bəs edərdi deyir ona. Yəni onun baş barmağından nə edərdi? Süd əmərdi. Və başqa rəvayətdə gəlib ki, Kuleyni deyir ki, dilini verərdi və dilini əmərdi Peyğəmbərin. Südün əvəzinə. Dilini nə edərdi? Əmərdi. Subhanallah lazım. Allahu Akbar. Nə bilim, valla. Yəni özünüz qiymət verərsiniz. Subhanallah lazım. Bu hədisi vallahi bilmirəm necə oxuyum, amma məcburam oxumağa. Çünki indiyə kimi özümüzə əhl-i sünnəyə o qədər iftiralar, o qədər yalanlar, böhtanlar görmüşük ki, yəni biz deyirdik ki, ehtiyac yoxdur, yəni, amma məcburam bunu deməliyəm ki, insanlar qoy bilsinlər. Və buradan da sadələf əhl-i şiəyə müraciətim odur ki, gedin araşdırın. Gedin onların xitləyindən yapışın, qoy sizə cavab versinlər. Bilirəm, nə deyəcəklər? Deyəcəklər ki, zəif hədisdə bu ilə də canlarını qurtaracaqlar. Zəif hədisdə qurtardı. Lakin dünən Kuleynidəndir, Kuleyni. Buxaridən, Müslümdən gətirə bilərsən bir dənə belə bir rəvayət mənə. Bir nəfər gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm yanına Əbu Abdullah deyir. Və deyir ki, ey Allahın Rasulü, üzr istəyirəm. Məndə kişilərdə olanın
Yəni üzvüdən, o cinsiyyət üzvündən ən böyüyüdür və heç bir qadın da mənimlə deyir ərə gələ bilmir, bilmir, mənimlə ola bilmir. Yəni üzr istəyirəm bu kəlmənə görə. Allah sizə deyir ki, Allah Taala və deyir ki, onlar ki mən deyir dəvə ilə, eşşəy ilə və s. ilə olum. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allah Taala deyir sənə dözə bilən məxluq yaratmadan deyir, yəni səni yaratmaz da. Yəni Allah Taala sənin üçün də elə yaradıb ki, o sənə dözəcək. Subhanallah lazım. Və Peygamber sallallahu aleyhi ve sellem ona məsləhət görür ki, Antanta adlı bir qövm var, orada bir qadın var, ged ora, o qadınlar sənə üçündür də, yəni sənə üçün yaradılıb. Və kişi gedir ora, bir müddətdən sonra gəlir və şahadət verir ki, həqiqətən də sən deyir, Allahın Rasulüsan da, yəni mənə doğru xəbər verdin, doğrudan da mənim üçün belə bir qadınlar vardır. Kəhfi 5-ci cild, 336-cı səhifədir. Allahu akbar. Peygamber sallallahu aleyhi ve sellem rəvayət edilir ki, o qadın ilə evlənmək istədikdə, qadınlardan ve Peygamber sallallahu aleyhi ve sellem deyir ki onun deyir boğazını iylə. İyi yaxşı olarsa deməli bütün bədəni yaxşı olacaq. Yəni mütləq qadının boğazını iyləməlisən. Onu evlənmək istəyirsənsə. Sonra topuğuna bax. Əgər topuğu düşübsə kəsubə böyükdür. Kəsubə sözünü onların özlərinə deyirəm ki geçsinlər araşdırsınlar nə olan şeydir. Yəni deyir ki topuğuna bax. Əgər topuğu düşübsə deməli kəsubəsi böyükdür. 5-ci cild 335-ci səhifə Kəhfidə. Yəni əlhamdülillah dəyərli müsəlmanlar, vallahi ki biz Həsən Hüseyni radiyallahu anh sevirik. Lakin bu cür nə yox. Bu sevgi deyil dəyərli müsəlmanlar. Ona görə mən əvvəldə dedim ki özünüz görəcəksiniz. Həqiqi sevgi kimdədir? Həqiqətən də Həsən Hüseyni ən çox kimlər sevir? Həzrət Əlini kimlər sevir? Elhamdülillah. Buxarı, Müslim, Abu Davud vallahi ki bölümlərlə asılıb Həsənin fəziləti, Hüseynin də bu cür nə cəfəngiyat, bu cür nə belə gic-gic şeylər yoxdur orada, dəyərli müsəlmanlar. Allahu akbar. deməli, növbəti bölümümüz, deməli, burada 12-ci imamın qeybdə olmasının müddəti barəsində danışılır, Kuleynidə. Və bilirsiniz ki, dəyərli müsəlmanlar, əhlişiyənin etiqadıdır ki, onlar etiqad edirlər ki, Mehdi aleyhissalam qeybə çəkilib, səhv etmirəmsə 5 yaşında, hicrətin 260-cı ilində və onlar hər il müəyyən vaxtlarda həmin o mağaraya gələrək, ey sahib əz-zaman çıx, bizə kömək elə, bizi zalimlardan, zülmətdən qutar və s. kimi dualar edirlər. Və Kuleyni öz kitabında bir rəvayət gətirir. Deməli, İmam Əli deyərdi ki, yəni onun, Mehdinin qeybi 6 gündür. Sonra deyir 6 ay və yaxud da sonra deyir 6 il olacaqdır. Və deməli, bu günləri artıq 1400 səhv eləmişsə 35-ci yoxsa 36-cı ildir hicri ilə. Artıq üstündən illərlə keçib, min illər keçib üstündən, hələ də çıxmayıb. Yəni bu Həzrət Əlinin bu sözü nə oldu onda? 6 gün, 6 ay və yaxud da 6 il. Başqa bir rəvayət gətirir. Deyir ki, Əbu Cəfər deyir ki, Allah bu qeyb üçün 70 il qoyub. Hüseyni öldürdükdən sonra o ili 140-a uzatdı. Sizə danışdığımız üçün isə artıq Allah Taala vaxt qoymadı. Yəni Allah nə zaman istəsə o vaxtda çıxacaq. Yəni bu cür nə bir rəvayət gətirir Kuleyni öz usulü kəhfisində. Aha. Deməli Kəhfi usulü Kəhfidə dəyərli müsəlmanlar, keçirik qəribə rəvayətlərə, özüm adını belə qoymuşam ki, adı qəribə rəvayətlərdir. Düz bundan əvvəlkilər də qəribə idi, amma bu daha qəribələrdir. Deyir ki, Əbu Abdullah deyir ki, münafiqlərdən bir kişi ölmüşdü. Hüseyn ibn Əli cənazə ilə birlikdə yola çıxır, onun qarşısında bir mövlası çıxır. İmam Hüseyn ondan soruşur ki, hara gedirsən? O da deyir ki, bu münafiqin cənazəsindən qaçıram ki, onun üçün namaz qılmayım. Yəni istəmirəm də onun üçün cənazə namazı. Halbuki Hüseyn radiyallahu onun cənazəsinə gəlirdi. İmam ona deyir ki, sən namaz zamanı mənim sağımda dayan və məndən nə eşitsə, sən də onu təkrarla. Hüseyn təkbir gətirdi, Allah akbar dedi və başladı belə dua etmə. Allah, sən bu qulun filan kəsə 1000 dəfə eyni, bir-birindən fərqlənməyə lənətlər yağdır. Qullarından birini cəzalandır, onu cəhənnəm odunun qızmarına at. Onu, ona özünün ən şiddətli əzabını datdır. Çünki o sənin düşmənlərindən dost, övliyalarına düşmən olmuşdur. O sənin Peyğəmbərin ailəsini nifrət etmişdir. Kəfi, Kitab-ül Cənaiz, deməli 3-cü cild, 189-cu səhifə.
Yəni çox qəribə ondadır ki, yaxşı, bu əgər kafirdir, sən bunun cənazəsində niyə durub cənazəsini qılıb və dualar edirsən? Allahu Ekber. Xına barəsində, xına, yəni bildiyimiz xına. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, xına ilə rənglənməyə sərf olunan bir dirhəm Allah yolunda sərf olunmaqdan daha üstündür. Bunun ona nə aidiyyəti var xınanın? Onda 14 dənədir keyfiyyət var. Qulaqlardan küləyi qovur, burnu yumşaldır, ağız iyini yaxşılaşdırır, damağı gücləndirir, özündən getməyi aradan qaldırır, gözdən pərdəni qaldırır, şeytanın vəsvəsini azaldır, mələklər ona sevinir, mömin müjdələnir, kafir qəzəblənir, o bir ziynətdir, bir ətirdir, qəbirdə onun üçün bir bəraətdir, münkər və nəkir ondan utanırlar. Yəni qəbirdə sorğu-sual edən mələk, yəni bir dənə xınadan. Yəni xına Allah yolunda vuruşmaqdan, xərcləməkdən daha nədir? Üstündür. Allahu Ekber. Bunu da Kafi 6-cı cild 482-ci səhifədə gətirir. Başqa rəvayətdə bunlarda qəribə rəvayətlər içərisində bunlarda 2 dənə kafir çay, 2 dənə mömin çay da var. Yəni mən bir dəfə onların tələbələrindən biri ələs alırdı. Deyir ki, bunlarda fasik heyvanlar var. Fasik, yəni o mənada deyilməyib hədisdə, fasik. Yəni Allah Rəsulü sallallahu aleyhi və səlləm fiski lüğəti mənada orada qeyd edib. Yəni ziyan verən mənasında gəlir. Məsələn, Allah Rəsulü buyurur ki, əqrəbdir, ilandır. Bunlar ziyan verildiyinə görə fisk sözündən istifadə olunub. Bunlar bizi istehzə edirdi. Ki, Buxarıda belə bir hədis var, fasik, fasikdir, heyvan deyirdi. Bunların tələbələrindən biri. İndi qulaq as, cavab verərsən, 2 dənə kafir çay. Peyğəmbər sallallahu aleyhi deyir ki, Əbu Cəfər deyərdi ki, Əbu Həsəndən 2 kafir və 2 mömin çaylar. 2 mömin çay Firatla Misrin Nil çayıdır. 2 dənə kafir çayla isə Dəclə ilə Fərat çaylarıdır. Yox, Fərat yox, Bəlx çaylarıdır. Ay Allah, nə bilim. Deməli 6-cı cild 391-ci səhifədə həmçinin xına barəsində Kəhf 6-cı 482-ci səhifə və Sahil-i Şiyyə 2-ci 85-86 səhifə. Bunlarda nə edə bilərsən? Baxa bilərsən. Azərbaycan dilində Məhəmməd Baqir Məclisi Möminin Ziyinəti adlı kitabından oxuya bilərsən 19-cu səhifədə. Deməli, Kuleyni rəvayət edir ki, bir kişinin iki uşağı olmuşdur. Diqqətlə dinləyin. Həzrət Əli radiyallahu anhu bildiyimiz qədər ginekoloqdur. Bir kişinin iki uşağı olmuşdur. Əbu Abdullah onu təbrik etdi. Sonra dedi ki, hansı böyükdür? Daha doğru Cəfə Sadiq. Kişi deyir ki, birinci dünyaya göz açan daha böyükdür. Yəni birinci bu gəlib, sonra obrusu dünyaya gəlib. Əbu Abdullah deyir ki, yox, axırıncı çıxan ondan böyükdür. Deyirsən, nə bilirsən? Qadın onun ilə birinci hamilə olub. O biri onun yoluna daxil olub və onun çıxmağına mane olub. Yəni Cəfər Sadiq deyir ki, o kişidən soruşur ki, bunlardan hansı böyükdür? Deyir, bəs bu böyükdür. Bu deyir ki, Cəfər Sadiq deyir, yox, deyir, bu böyükdür. Deyir, niyə görə? Deyir ki, çünki birinci bununla hamilə olub qadın. Lakin bu ondan qabaq, obursun bundan özün qabağa salıb. Yəni keçib onu daha tez doğulub da, bu qalıb geridə. Ona görə deyir ki, budur böyük. Kəhf 6-cı cild 53-cü səhifə. İndi buna baxın. İmam Cəfər Sadiq deyir ki, gözəl qadın bələğəmi kəsir. Qara qadın isə qara ödü coşdurur. Nə mənası verir, qoy özləri cavab verərlər. Cəbrail Peyğəmbər sallallahu əleyhi və səlləm Cəbrail Peyğəmbərə cənnətdən bir qab ilə gəldi. İçində hərisə yemək növü vardı. Cəbrail dedi ki, bunu sənin üçün düzəldilib. Sən Əli və sizin nəslində olanlar oturun yiyin. Ondan başqası yeməməlidir. Əli, Fatıma, Həsən, Hüseyn oturub başladılar yeməyə. Həmin yeməkdən Peyğəmbər sallallahu əleyhi və səlləmə 40 kişinin qüvvəsi gəlmişdi. İstədiyi vaxt bir gecədə qadınların hamısı ilə ola bilirdi. Bunlar bizi istehzə edirdilər. İstehzə edirdilər ki, sizdə hədis var ki, Peyğəmbərə 40 kişinin gücü verilir. Necə ola bilər? Ələ salırdılar. Deyir ki, var da qardaş. Yeməkdən yiyib 40 kişinin gücü gəlir. Bu da Kəfi 5-ci 565-ci səhifə. Aha, bu daha maraqlıdır. Deyir ki, Əbu Abdullah Cəfər Sadiq deyir ki, bir nəfər arvadı ilə gəlir Ömərin yanına və Ömərdən hökm vermələrini istəyir. Kişi deyir ki, bu mənim arvadımdır. Bu mənim arvadımdır, o da qara, mən də qara, amma uşaq ağ çıxıb. Bu necə ola bilər? O da qaradır, mən də qarayam, amma uşağımız ağ çıxıb. Ey Ömər, bizə bir məsləhət ver.
Ömər də baxır məsələyə, fikirləşir ki, yəni ikisi qara, bu ağ. Deyir ki, yəni qadın gedib zina edib, deyir daşqalaq eləyin və salam. Əli Rəzəllahu gəlir bu momentdə, bu anda gəlir çıxır ora. Deyir, nə olub? Ey Ömər, deyir ki, bəs vəziyyət budur, hal əhval budur. Həzrət Əli deyir ki, sən deyir qadınınla heyz olan vaxtı yaxınlıq etmisən? O da deyir ki, qadının mənə demişdi ki, bəli, mən heyzəm, amma qüsul almamışdı, təmizlənməmişdi, qüsul etməmişdi. Mən də onunla yaxınlıq etdim heyz vaxtı. Əli Rəzəllahu deyir ki, onda narahat olmayın, o sizin uşağınızdır. Heyz qanı ilə o məni bir-birinə qaçıb deyənə o uşaq elə çıxıb, ağ çıxıb. Biraz deyir, tərpənsəydiniz, o yan yana qara olacaqdı uşaq. Ona görə narahat olmayın, bu sizin övladınızdır. Bunu da Kəhfi 5-ci cild 566-cı səhifədə rəvayət edir. Allahu akbar. Allahu akbar. Nə bilim vallahi. Allah Taala uca və böyükdür. Allah Subhanahu Taala bizi sabit etsin bu dində. Vallahi ki. Növbəti. Aha, deməli imamların quşlarla danışması, imamların heyvanlarla Kuleynidə heyvanların sərgüzəştəsi, səyahət. Yəni biz dedik axı səyahətə çıxanda insanın başına cürbəcür hadisələr gəlir, görürsən ki, nə bilim heyvanlarla qarşılaşırsan. İndi Kuleynidə də heyvanlara səyahət edirik. Baxın görün nədir. Deyir ki, bir gün İmam Əbu Cəfərin yanında idi. Birdən divarın üstünə iki çöl göyərçini qondular və başladılar cibbildəməyə. Əbu Cəfər onlarla bir saat cavab verdi, bir saat danışdı. Sonra qalxdılar, divara qonanda erkək dişi ilə bir saat danışdı. Sonra uçub getdilər. Mən dedim ki, sənə fəda oğlum, bu nə quşdur? O dedi ki, ey İbn Museyim, Allahın yaratdığı quş, heyvandan hər bir varlıq bizə Adəm oğullarından daha itaətkardır. Yəni, heyvanlar bizə insanlardan daha çox itaət edirlər. Bu xoruz göyərçinin öz qadınından fərəsindən şübhələnib. Yəni, erkək göyərçin dişi göyərçindən şübhələnib. O da ona and içib ki, heç nə etməmişəm. Fərə dedi ki, sən Muhammed İbn Əliyə razısan hakim kimi. Yəni, məni hakim təyin etmək üçün gəliblər bura, mən də onlar arasında hökum verdim ki, narahat olmayın, zina etməyib. Ağıl neymətinə görə Rəbbimizə sonsuz sayda həm sınalar olsun. Kafi 1-ci cild 470-71-ci cildlər. Həmçinin müqayisə üçün baxın, mübahilə tərəfindən 2005-ci ildə nəşr olunmuş Usul-i Kəhfi kitabının 832-ci səhifəsinə. Növbəti bölümümüz deyir ki, Kuleynidə gəlir 6-cı cild 16-17-ci səhifələrdə. Kuleyni deyir ki, 4, deməli, uşaqlığın yolu 4-dür. Hər hansı yolla məni düşsə 1, 2, 3 və 4 uşaq olar. Hər yolda da bir uşaqdan, yəni hər yoldan da bir uşaq nə edər? Çıxa bilər deyir. Bir uşaq deyir, çıxa bilər. Mən elə düşünürəm ki, bu qədər kifayətdir. Çox uzadıb yormaq da istəmirəm sizi. İnşallah 3-cü dərsdə də saxlayaq daha belə maraqlı olan, şok olan rəvayətləri. Allah Subhanahu taala bizi eşidib faydalanan qullarına etsin. Bizi fitnədən və əhlindən qorusun. Düşmənlərimizin qəlbinə qorxu, zəlillik, bizləri isə onların gözlərində daima izzətli, qüdrətli və hörmətli etsin. Allaha əmanət olun. Assalamu alaykum və rahmetullahi və bərəkatuh.